Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin ad günü münasibətilə dərin hörmət və ehtiramın ifadəsi olaraq xüsusi bir musiqi əsəri hazırlanmışdır. Bu mənalı təşəbbüs dövlətə, xalqa və milli dəyərlərə sədaqətin, eləcə də prezidentə olan yüksək etimadın bariz nümunəsidir. Mahnının sözləri dövlət qulluğunun baş müşaviri Pərixanım Mikail qızı tərəfindən qələmə alınmışdır. Mətn öz məzmununda müasir Azərbaycan dövlətçiliyinin əsas prinsiplərini, ölkənin inkişaf yolunu, xalq lider birliyini və Prezident İlham Əliyevin tarixi xidmətlərini poetik və dərin mənalı şəkildə əks etdirir. Musiqi bəstəsi isə Avrasiya On Star YouTube kanalına məxsusdur. Kanalın yaradıcı heyəti tərəfindən hazırlanan bəstə yüksək peşəkarlığı, vətənpərvərlik ruhunu və emosional təsir gücü ilə seçilir. Musiqi və sözlərin ahəngdar vəhdəti əsərin ideya məzmununu daha da gücləndirərək dinləyicidə qürur və iftixar hissi yaradır. Bu mahnı təkcə bir musiqi nümunəsi deyil, eyni zamanda Azərbaycan xalqının öz liderinə olan hörmətinin, etimadının və sarsılmaz dəstəyinin bədii ifadəsidir. Belə təşəbbüslər milli mənəvi dəyərlərimizin təbliği, dövlətçilik düşüncəsinin möhkəmləndirilməsi və mədəni irsimizin zənginləşdirilməsi baxımından xüsusi əhəmiyyət daşıyır. Cənab Prezident İlham Əliyevin ad günü münasibətilə ərsəyə gətirilmiş bu musiqi əsəri yaradıcı insanların vətənə, dövlətə və ali baş komandana olan səmimi münasibətinin parlaq təzahürü kimi yadda qalacaqdır. Genç yaşından yazıldın tarihin yaddaşına, baxmadın özgə yurdun torpağına, daşına. Çevrildin millətinin dərd bölən sirdaşına. Səni bu el yetirdi, atandır Azərbaycan. Sən bəşər övladısan, anandır Azərbaycan. Elin qəlbilə vurur sənin qəlbin amalın, köməyinə gələcək hər vaxt əqlin kamalın. Fəxri sən bu torpağın, bu məkanın, bu elin. Sən qurub yaradan vətənini, sevirsən millətini. El sənə ümid edir, təkcə səni istəyir. Millət ayağa qalxıb, ilhamını səsləyir. Heydər kimi dahinin, sən yanan işığısan. Mətinləşdin, bərkidin